Şəmkirdə evə basqın edən maskalı şəxs ev sahibi ilə rastlaşıb. Bundan sonra o ev sahibinə bıçaqla xəsarət yetirib. Şəmkir rayon polis şöbəsinə müraciət edən Xuluf kənd sakini Atakişiyev axşam saatlarında evinə girən maskalı şəxsin onunla rastlaşdıqda qol nahiyəsinə bıçaqla xəsarət yetirib, hadisə yerini tərk etməsini bildirib. Müraciətlə əlaqədar dərhal müvafiq araşdırmalar aparılıb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində cinayət əməlini törətməkdə şübhəli bilinən kənd sakini Vəliyev qısa müddətdə müəyyən edilərək polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla əlaqədar cinayət işi başlanılıb.